Cərrahlar uşaqdan 50 maqnit topu çıxarıb. Məlumata görə Rostov-na-Donu şəhərində uşaq klinik xəstəxanasının cərrahları əməliyyat keçirərək 50 ədəd maqnit topunu udan uşağı xilas edib. Valideynlərin sözlərinə görə maqnit topları uşağın bacarıqlarını inkişaf etdirmək üçün alınıb, ancaq balaca onları yeyib. Uşağın heç bir ağrısı olmayıb, sadəcə baş verənləri valideynlərinə özü deyib. O təcili tibbi yardım şöbəsinə aparılıb. Rentgen müayinəsindən sonra məlum olub ki, maqnit toplarını endoskopla çıxarmaq mümkün deyil, çünki yad cisimlər mədənin submukozal və əzələ qatında yığılıb. Bütün maqnitləri çıxarmaq üçün bağırsaq və mədə boşluğunu açmaq lazım olub. Buna görə də cərrahlar qarın boşluğunda mürəkkəb əməliyyat keçirib. Valideynlər bir neçə saat sonra təcili tibbi yardım şöbəsi ilə əlaqə saxlasaydı, körpənin sağlamlığı üçün nəticələr daha ağır olardı, deyə həkimlər bildirib. Əməliyyat uğurla keçib, uşağın vəziyyəti yaxşı olaraq qiymətləndirilir.